Dünya geri dönüş olmayan vəziyyətə yaxınlaşıb. Bu sözləri Rusiya Prezidenti Xarici İşlər Nazirliyinin rəhbərliyinin görüşündə deyib. Qərbin soyuq müharibədə qalib gələrək dünya nizamını müəyyən edə biləcəklərinə qərar verdiyini və Moskvanın suallarını bəhanələrlə cavablandırdığını deyən Rusiya dövlət başçısı sözlərinə görə dünya sürətlə dəyişir, nə qlobal siyasətdə, nə də iqtisadiyyatda vəziyyət artıq əvvəlki kimi olmayacaq. Yeni reallıq əsasında artıq çox qütblü dünya düzəninin formalaşdığını qeyd edən Rusiya Prezidenti Vladimir Putin bildirib ki, beynəlxalq məsələlərdə çox qütblülük prinsiplərinin müəyyən edilməsi ən mürəkkəb problemlərin birlikdə həll edilməsinə imkan yaradır. Qərbin Ukraynadakı müharibəyə yanaşması ilə bağlı da danışan Vladimir Putin, Moskvanın Kiyevlə dərhal danışıqlara hazır olduğunu deyib. Rusiya günü sabah Ukrayna ilə danışıqlar masasına oturmağa hazırdır. Rusiyanın iştirakı olmadan, onunla səmimi diyalog olmadan Ukraynada nizamlanmaya nail olmaq mümkün deyil. Rusiya lideri qərbin ikiyüzlü şəkildə Rusiyanı danışıqlara çağırdığını, lakin Ukraynaya danışıqlar aparmağı qadağan etdiyini və bunun axmaqlıq olduğunu bildirib. Rövşən Əliyev, Elman Bakuvi, Space Xəbər.